Cənab Prezident, möhtərəm Ali Baş Komandan, bugün biz Abşeron rayonu şəhid ailələri, vətən uğrunda əzizlərini torpağa tapşırmış analar, atalar, şəhid əmanətləri adından sizi doğum gününüz münasibətilə səmimi qəlbdən təbrik edirik. Bu təbrikimiz həm də bir millətin taleyini imza atan liderə, bir xalqın yarımçıq arzularını zəfərlə tamamlamış prezidentə, şəhid analarının göz yaşını qürura çevirilən Ali Baş Komandana ünvanlanan minnətdarlıq hisslərimizin ifadəsidir. Siz layiqli bir oğul kimi ata vəsiyyətini həyatınızın amalına, milli iradəyə, zəfər salnaməsinə çevirdiniz. Bugün Şərqi Zəngəzurda, Qarabağda aparılan geniş miqyaslı quruculuq işləri, yeni yollar, yeni şəhərlər, yeni həyata yazılan dövlətçilik salnaməsidir. Siz dağıntılar üzərində qürurlu və müzəffər Azərbaycan modeli qurursunuz. Bugün Azərbaycan beynəlxalq arenada öz sözünü deyən, mövqeyi ilə hesablaşılan, liderinə isə güvənilən bir dövlətdir. Bu güvən sizin şəxsiyyətiniz olan güvəndir. Cənab Prezident, biz şəhid anaları üçün sizin ən böyük dəyəriniz odur ki, siz şəhid adını siyasətin deyil, vicdanın ən-ali zirvəsindən qaldırdınız. Şəhid ailələrinə göstərilən diqqət və qayğı bizim üçün təkcə sosial məsələ deyil, bu mənəvi ədalətin təcəssümüdür. Bugün biz şəhid anaları qürurla deyirik ki, siz və oğullarımız, Ali Baş Komandan olduğunuz ordumuz bu vətəni qalib, başuca və söz sahib etdiniz. Doğum gününüz mübarək, möhtərəm prezidentimiz. Allah sizə möhkəm can sağlığı, uzun ömür, Azərbaycan xalqına rəhbərlik etdiyiniz bu şərəfli yolda daha böyük uğurlar nəsib etsin. Cənab Prezidentimiz, ulu öndərimizlə başlayan müasir dövlətimizin bugünü və gələcəyi sizinlə davam edir. Biz sizinləyik. Biz sizin yolunuza inanırıq, bizim dualarımız sizinlədir. Ad gününüzü təbrik edirik.